Bakıda 2 milyonluq dələduzluq edən turizm şirkətinin direktoru həbs edilib. Həbs edilən şəxs Avangard Travel MMC'nin direktoru Yeganə Nağıyevadır. Yeganə Nağıyeva həmin şirkətin təsisçisi olan yoldaşı Ədalət Nağıyevlə birlikdə özlərini turizm sahəsində uzun müddət ərzində işləyən peşəkar şəxslər kimi təqdim edib, birgə biznes fəaliyyəti quraraq yüksək gəlir əldə edəcəkləri barədə yalan vəd verilməsi yolu ilə 2 milyondan çox ziyan vuraraq dələduzluq ediblər. Xatırladaq ki, Baş Prokurorluğun Mətbuat Xidməti tərəfindən təşkil olunmuş sual-cavab adlı sesiya zamanı Yeganə Nağıyevanın vətəndaşları aldadaraq xarici ölkələrə turlar təşkil etmək adı altında müxtəlif məbləğlərdə pul vəsaitlərini dələduzluq yolu ilə ələ keçirməsi ilə bağlı çoxsaylı daxil olmuş müraciətlər əsasında cinayət işi başlamışdı.